Mən şey qeydərəm məktirəm. Mən gəlməmişdən əvvəl mantar otağında olmuşam və ana mahnısından bağlı mən də çox təsirləndim və onlar rəhmət eləsin hər ikisinə də. Mən Şəfiqan xanımı da çox gözəl tanıyırdım. Danış da necə qoymurdu məni. Danışın deyirsən, hə? Yaxşı da. Danış ki, nə? Ciddi deyirsən, danış. Bir dəfə çox üzr istəyirəm. Sən danışın, mən danışam. Klubda yadındadır papa gələndə. Yəni də baltanla gəlmişdir. Doğrudan. Onu mənim atam çox sakit insan olub. Onu hamısı öyrədən mənim anam olub. Aha. Get, qızın gedir məşqlərə, xəbərin yoxdur. Qızın müğənni olmaq istəyir. Atam da gəlmişdi. O yeri atanla bağlı özü danışsın da. Biraz düz gəlmiş. Mən dediyimi deyəcəm ona. Deyim ki, bir də göz, elə bir zaman gəldi ki, Rəxan babaya məşhur bir müğənni, xalq artisti. Sonra sizə bilet verməyəcək ona. Elə də olmuşdu. Çünki niyə görə? Mənim yadımdadır ki, valideynlərim indi bir konsert olurdu, bir şey olurdu. Mənə dedilər, bəs bizə dost tanışımıza dəvətnamə lazımdır. Deyirdim, gedin alın, qoymurdunuz ki, mən oxumağa. Aha.